Bu arada isə çox maraqlı bir xəbər. Sırskinin planı iflasa uğrayıb. Hal-hazırda 30 min rus əskəri hazır vəziyyətdə gözləyir, dəyərli izləyicilər. Ukraynanın Rusiyanın diqqətini yayındırmaq üçün başlatdığı Kursk əməliyyatı gözlənilən nəticəni verməyib. Rus qoşunları strateji əhəmiyyətli Pokrovska yaxınlaşıb. Mütəxəssislər hesab edirlər ki, Moskvanın 30 minə yaxın hərbi qulluqçusu hücum və döyüş əməliyyatlarına ən çox hazır olan bölmələr yerləşdirilib. Bu barədə Hürriyyət yazır. Kiyevin Kurska qoşun göndərməkdə müharibənin gedişatını dəyişməyi planlaşdırmasından 3 həftədən çox vaxt keçib və Ukrayna lideri Zelenski hər şeyin planlaşdırıldığı kimi getdiyini deyir, lakin ruslar Ukrayna daxilində irəliləməyə davam edir.